Şiir ve edep semasının ulduzlarından biri uful edip ve bu meclis onun adıyla bağlı teşkil olur. Allah rahmet eylesin. Ruhun şad eylesin. Kalanlarına sabır versin. Ve konaklarına ecir versin. Hürmetli dostlarım, kardeşlerim, bir neçe deyle mene vah veripler. Bu vaxtdan istifade ederek ben de 18 illik vazifemi, dostluk vazifesin bu mecliste yerine getirmeye sözüme borç bilirim. Yasin suresinde 54. ayede Allah bir mətləb bizə bəyan edir. Buyurur, fəl-yəvmə la tuzləmu nəfsun şey'a və la tuzəvnə illə ma kuntum tə'məlun. Bu ayədə iki cümlə var. Birinci cümlə deyir ki, qiyamət günü heç bir insana zülm olmayacaq. İkinci cümlə birinci cümlənin dəlilin, subutun bəyan edir. Buyurur ona görə ki, sizə verilən cəza qiyamətdə sizin öz əməllərinizdir. Bundan yaxşı ədalət harda olar? İnsana öz əməlin verilər. إنما هي أعمالكم ترد إليكم. Sizin öz əməllərinizi qiyamətdə sizin özünüzə qaytarıb verirlər. Bu ayənin barəsində iki dənə sual soruşublar. İki dənə şübhə eləyiblər, daha doğrusu. Birinci şübhə ya sual budur ki, qiyamətin günündə insanlara Allah cəza verir, onun nə faydası var? Dünyada cəzanın faydası var. Dünya başqa, ora başqa. Dünyada cəzanın üç dənə mühüm faydası var.
Bir faydasıdır ki o cinayet edeyen, günah edeyen, hilaf edeyenin özün istiller, mütenebbih ediyeler, başa salalar, anladalar onu. Ta ki bir de bu boyda günahı tekrar elemesin. Bu bir faydası, bu az faydadır. İkinci faydası budur ki başkaları ibret götürsün. Ta ki cinayet çoxalmasın. Üçüncü faydası da budur ki eğer bir insan birine zulüm eləyir, cinayet eləyir, cinayet edene ceza verirler ta o zulüm olan insanın ürəyi sakit olan. Zalime ceza verilir ta mezlumun ürəyi sakit olan. Bu üç tane fayda dünyada var. Ama ahirette bunların manası yoktur. Ne tekrar olacak, ne başkasının ibretine ihtiyacı var ta çoxalmasın, ne de o birisinin yüreğine faydası var. Bu bir var. Ki kıyamette Allah bir ceza verilecek. Öz əməlləriz onun faydası nədir? Bu bir sual. İkinci sual budur ki, qiyamətdə verilən cəzanən bu dünyada olan günahın bir-birinə uyğunluğu yoxdur. Dünyada günahla, cinayetle, cinayetin cezası birbirine uygun değil. Mesela biri katildi, adam öldürür. Ona ceza verirler. İslam'ın kanununa göre onu idam edirler, ölüm cezası verirler. Bu kanunla o cinayet uygundu birbirine. Yahut biri sirket edilir, uğurluk edilir. Ona ceza verirler. 27 tane şartla elin kesirler. Bu uygundur birbirine. 27 şartla, bile bile yok. Bu uygundur birbirine. Ama kıyametin cezalarıyla dünyanın günahları uygundur birbirine. Bir nefer yalan danışıp bir dene, 100 yıl cehennemde yanır. Bu uygundur. Bir nefer 50 yıl yaşayıp ama müşrik yaşıyor, kafir yaşıyor. Gelir 50 yıl cehennemde kalır, ebedi cehennemde kalır. Ulaike ashabun nar, hum fiha halidun. Ebedi kalır. 50 yıl kafir olasan ama ebedi yanasan bu uygundur. Bu da ikinci sual. Bu iki sualın ikisine bir cevap kifayet ediyen. O nedir? O budur ki bu suallar ve bu şüpheler bir gələt təfəkkür və düşüncədən irəli gəlir. Bu sual
divanlar gələk düşüncədən irəli gəlir, naşi olur. O gələk düşüncə nədir? O gələk həll ola. O həll olmasa, bu suallar həll olmayacaq. O gələk düşüncə ki, bizdə var, ya bu sualları eləyəndə var, o budur ki, o ahirətə dünya gözü ilə baxır. Olmaz. Dünyanın özünün bir eynəki var, ahirət askısı başlar. Ona görə öz eynəki ilə baxasın. Qiyamətin nizamatın dünya ölçülərinə ölçmək olmaz. Qiyamətin nizamatın dünya miqyasları ilə tətbiq etmək olmaz. Bu sözün mənası budur. Dünyada günahla cəza iki şeydir. Bir günah